təbiətlə, ruhumla bir yerdə keçirmək istədim. Aparıcı Kamilə Babayeva sosial media hesabındakı paylaşımı ilə diqqət çəkib. Aparıcı ötən gün ad günündə paylaşdığı videoda bu sözləri deyib. Bu, nənəmin ən sevimli mahnısıdır. Bunu 11 avqust tarixində özümə bir işarə kimi qəbul edirəm. Bu günü təbiətlə, ruhunla bir yerdə keçirmək istədim. Elə də oldu. Torpaq, sadə, xırda xoşbəxtliklər. İnsana başqa nə lazımdır ki? Özümüz özümüzü aldadırıq, yoruruq, qovuruq, qaçırıq. Qeyd edək ki, Kamilə Babayeva İbrahim Rızabəyov adlı şəxslə ailəlidir. Onun ötən gün 49 yaşı tamam olub.